Ama sen beni dövürsen, ağladırsan, vurursan. Kime söylersen, benim üstüme kışkırırsan. Birincisi ben neyle yaxşı eləm. İkincisi sənin günahın olur diye seni ağladıram, seni vururum. Üçüncüsü de ki, onlar mehriban dövürler, onlar qıraqdan elə görsənirlər. İnanmısan, gerek soruşaq, gel. Salam qardaş. Aleyküm salam. Siz mehriban dövürsünüz elə, prosto qıraqdan elə görsənirsiniz. Düzdür, düz fikirləşirəm. Yo, niyə ki? Sevirik biz birbirimizi. Birbirinizi sevirsiniz. Aha. Bak siz qələt eləyirsiniz. Sən ölsən də günah yoxdur. Səndə günah yoxdur. Gör görüm bunu.